Salam olsun. Bugün sizlərlə 9 mart 2025-ci ildə dövlət qulluğunda qəbula düşən sualların bir çoxunun izahına baxacağıq. Qeyd edim ki, bundan əvvəl də imtahana düşən sualların izahı verilmişdir. İndi isə gəlin vaxt itirmədən keçək suallara. Sual 1-ə baxırıq. Sual 1-də deyir ki, Konstitusiyaya əsasən Azərbaycan Respublikası bütün Azərbaycan Respublikası vətəndaşlarının ümumi və bölünməz vətənidir müddəası hansı maddəyə aiddir? Baxın, ümumiyyətlə birinci, ikinci maddələr var ki, hakimiyyətin mənbəyi xalqın suverenliyi. Bax, burada yox idi. Xalqı təmsil etmək hüququnda nə deyirdi? Deyirdi, xalqı ancaq xalqın seçdiyi səlahiyyətli nümayəndələr təmsil edə bilər. Lakin bu maddə hansındaydır? Baxın, xalqın vahidliyi maddəsində idi. Deyirdi ki, birincidə Azərbaycan xalqı vahiddir, ikincidə də deyirdi ki, xalqın vahidliyi Azərbaycan dövlətinin təməlini təşkil edir və Azərbaycan Respublikası bütün Azərbaycan Respublikası vətəndaşlarının ümumi və bölünməz vətənidir. Bax, bu xalqın vahidliyində öz əksini tapıb. Davam edirik. İndi isə ikinci suala baxırıq. Deyir, dövlət qulluğu haqqında Azərbaycan Respublikası qanununa əsasən yardımçı vəzifələrin 3-cü təsnifatı üzrə ən yüksək ixtisas dərəcəsidir. Uşaqlar, qeyd edim ki, mənim ümumi sınaqlarım var və bunların da YouTube-da izahları var. Orada iştirak edə bilərsiniz. 10 dənə sınağın hərəsində də 40 sualdır. Bax, bu sual orada da var idi. Eyni sualdır. Gəlin bunu mən sizə deyim. İlk olaraq 4 dənə təsnifatımız var. Birinci təsnifat necə idi? Birinci təsnifatda başlayırdı baş referent, böyük referent və bir də birinci dərəcə referent. Sonra gəlirik 2, 3, 4. Bu ikisini salıram aşağı, yazıram böyük referent, birinci dərəcə referent və ikinci dərəcəli referent. Daha sonra bu ikisini sallam aşağı, birinci dərəcə referent, ikinci və bir də üçüncü dərəcə referent. Sonra bu ikisini sallam aşağı, ikinci dərəcə, üçüncü dərəcə və dövlət qulluğunun kiçik referenti. Yardımçı vəzifələrdə belə olur. Burada da deyir ki, üçüncü təsnifat üzrə ən yüksək. Baxın, üçdə ən yüksək birinci dərəcəli referent cavabı olmuş oldu. Daha sonra keçək, mən buradan markerimi götürüm. Keçək üçüncü sualımıza. Deyir ki, dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanununa əsasən Dövlət qulluğunu İdarə Etmə Şurasının səlahiyyətləri nə ilə müəyyən edilir? Bu sualın da izahı bundan əvvəlki ümumi sınaqlarında verilib. Əlbəttə ki, qanunla müəyyən edilmiş əsasnamə əsasında. Onu da qeyd edirik ki, şura dövlət orqanı deyildir və onun üzvlərinin öz səlahiyyətlərini necə həyata keçirirdi? İctimai əsaslarla həyata keçirirdi və 18 də üzvü var idi. 6-sı prezident tərəfindən, 6-sı Milli Məclisin sədri və 6-sı Konstitusiya Məhkəməsi sədri tərəfindən belə deyək, təyin olunurdu. Burada da B variantı doğru cavab oldu. Dostlar, 4-də nə deyir? Dövlət bayrağı haqqında qanuna əsasən dövlət bayrağı necə olmalıdır? Əlbəttə ki, bütöv olmalı və solğun görsənməməlidir. 2-də deyir ki, dövlət bayrağı dirəyi və ya xüsusi tutacağa bərk edilən dəstək üzərində qaldırılır. Bəli, bu da doğrudur. 3-də deyir ki, dövlət bayrağı elə qaldırılmalıdır ki, onun parçasının aşağı tərəfi yerdən azı 5 metr deyir, hündürlükdə olsun, xeyir 10 metr olmalıdır. 4-də deyir, masaların üzərinə örtük kimi sərilə bilər, xeyir sərilə bilməz. 1-2 doğru cavabımız oldu. Keçək digərinə, sual 5-ə. Konstitusiyaya əsasən yaşamaq hüququ maddəsinə aid deyil. Ümumiyyətlə, Konstitusiyadan qızıl qaydalar videomda qeyd etmişəm ki, yaşamaq hüququ hər bir şəxsə aiddir. Cinayətli, məhkəmə sözləri varsa, hər bir şəxs götürürdük. O videoya baxsaz bilərdiniz ki, hər kəsin yox, hər bir şəxsin təhlükəsiz yaşamaq hüququ var. Bax, o videoya mütləq baxın. Sual 6. Dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanununa əsasən 3-cü kateqoriya dövlət orqanları. Bu barədə də mənim ayrıca videom var. Orada baxa bilərsiniz. Bakı şəhər prokurorluğu 3-dür, amma digər prokurorluqlar 4-dür. Bakı şəhər istisnadır. Ombudsman 1-dir. Ancaq, belə deyim, Naxçıvanın ombudsmanı 2-dir. Və bunu da götürməyəcəm. Azərbaycan Respublikasının hərbi prokurorluğu 2, baş prokurorluq 1-dir. Şəkiağı Cinayətlər Məhkəməsi isə 3-dür və bir də Naxçıvanın Mərkəzi Seçki Komissiyasının katibliyi 3-dür. Deməli, 1, 4, 5. Bu da məndə A variantında var. Sual 7-yə baxırıq. Konstitusiyaya görə Milli Məclis hansı məsələlərə dair 63 səslə qərar qəbul edir? Əlbəttə ki, həll etdiyi məsələni mən götürməliyəm. Bax, bu dövlət qulluğudur, Milli Məclisə seçkilərdir, prezident seçkiləri olmaz. Ancaq referendumun təyin edilməsi bu olacaq.
Onu da qeyd edim ki, bunların fərqini də müəyyənləşdirmək üçün mənim bununla bağlı da videolarım var. Onlara da baxıb ətraflı öyrənə bilərsiniz. Bu haqqda da mən danışmışam artıq. Sual 8. Konstitusiyaya görə Nazirlər Kabinetinin iş qaydasını kim müəyyən edir? Konstitusiyadan qızıl qaydalarda dedim ki, icra hakimiyyəti prezidentə mənsubdur. Demirik prezident həyata keçirir. Ona görə ki, prezidentin icra səlahiyyətləri Nazirlər Kabineti belə deyə həyata keçirir. Bax, Nazirlər Kabinetini prezident yaratdığına görə iş qaydasını da prezident müəyyən edir. Yadınızda saxlayın. Sual 9. Məlumat azadlığıdır. Deyir, məlumat azadlığı haqqında qanuna görə məlumat sahibi əldə etdiyi məlumatı vermirsə, o zaman onun hara şikayət edə bilərik? Məlumatın verilməməsi barədə məlumat sahibi hara şikayət edə bilərdi? Yuxarı orqan idi. Məlumat sahibinin yuxarı orqanına, ombudsmana əlbəttə ki, bir də məhkəməyə şikayət edə bilərdi. 1, 3, 4 olmalıdır bizim doğru cavabımız. Məlumat sahibi belə olmur. Cavabımız da burada hansıdır? Daha doğrusu uşaqlar 2, 3, 4. Diqqətli olun. Burada cavabı düz götürmüşəm. B variantı doğru cavab olacaq. İndi isə biz sual artıq ona baxırıq. Bu da maraqlı sualdır. Dövlət orqanlarında dövlət qulluqçusuna, dövlət qulluğunda qulluq stajına görə aylıq əlavə haqqın məbləğinin müəyyənləşdirilməsi və ödənilməsi qaydasına əsasən dövlət qulluğunda qulluq stajı hesablanarkən hansı dövrlər nəzərə alınmır? Gəlin baxaq. Əmək qabiliyyətinin müvəqqəti itirildiyi müddət bu sayılır. Ödənişli məzuniyyət dövrləri bu da var. Məhkəmə tərəfindən müəyyən edilmiş dövlət qulluqçusunun məcburi iş buraxma dövrü. Əlbəttə ki, bax bu da bizdə olmalıdır. Burada həmçinin məhkəmə və ya müvafiq səlahiyyətli orqan var idi. Deyir, əmək haqqının saxlanılmaması şərti ilə dövlət qulluqçusunun dövlət qulluğundan ayrıldığı müddət xeyr, əmək haqqının saxlanılması şərti ilə olmalıydı. D variantı doğru cavabımız olmuş olacaq. Daha sonra sual biz keçirik artıq 11-ə. Deyir, dövlət qulluqçularının etik davranış qaydaları haqqında qanuna əsasən etik davranış üzrə müvəkkil aid deyil. Ümumiyyətcə, bununla bağlı da mən demişəm ki, əgər bir yerdə tövsiyə varsa, təklif varsa, bunlar müvəkkilin işidir. Ancaq daha, belə deyim, hər hansısa hesab bölgüsü aparırsa, bu dövlət orqanının rəhbəridir. Yəni, daha ciddi işləyək də buna belə sadə dildə desək. Baxın, burada D bəndində deyir ki, onların tutduğu vəzifələrə uyğun olaraq hesab bölgüsü aparır. Bu, dövlət orqanının rəhbərinə aiddir. Bu artıq müvəkkil eləmir. Müvəkkil nə edir? Dövlət qulluqçusundan məsəl üçün onlar barədə hər hansı bir məsələ gəlir ki, hə bu dövlət qulluqçusu etik qaydanı pozub, onunla bağlı müraciətə baxır və yaxud orada normativ hüquqi bazanın təkmilləşdirilməsinə dair təkliflər verir və bu kimi məsələlər, tövsiyələr verir. Yəni bunlar dövlət qulluqçusunun müvəkkilinə aiddir. Amma da onların tutduğu vəzifələrə uyğun belə deyək, nəsə aparmaq, vəzifə bölgüsünü aparmaq bunun işi deyil. İndi isə sual biz artıq 12-yə baxırıq. 12-də deyir ki, kargüzarlıq haqqında təlimata əsasən qərar hansı hissələrdən ibarətdir? Ümumiyyətcə qərar belə deyək, şərh və sərəncam hissələrindən ibarət olurdu. A bəndi bizim doğru cavabımız olmuş olacaq. Dostlar, sual 13-də deyir ki, elektron sənəd və elektron imza haqqında qanuna əsasən alan hansı halda elektron sənədi göndərən tərəfindən göndərilməmiş hesab edir? Məncə bu etməməli olmalıdır. Çünki bu variantlardan üçündə, yəni bundan gedir söhbət. Elektron sənədin göndərilməməsi barədə bildiriş almışdırsa, elektron sənədin həqiqiliyi təsdiqlənməmişdirsə və bir də elektron sənədin həqiqətən yoxlanması nəticəsində alana məlum olmuşdur ki, elektron sənəd başqa sənədin avtomatik təkrarıdır. Bax, bu üç halda yəni göndərilməmiş hesab olunur. Ancaq D variantında deyir ki, elektron sənədin göndərilməməsi barədə bildiriş almamışdırsa, yəni bu, əgər bunu etmir eləsək, bax bu cavabı biz götürərik. Ümumiyyətlə, bu sualın tərtibi ilə bağlı məncə problem ola bilər. Əgər orada iştirak edənlər buna baxırsa, bunu şərh hissəsinə yazmanızı xahiş edirəm. Daha da dəqiq bilək bu sualı. İndi isə sual 14-ə baxırıq. Sual 14 isə artıq bu dövlət dili haqqında sualdır. Deyir ki, dövlət dili haqqında qanuna əsasən dövlət dilinin reklam sahəsində işlənməsi ilə bağlı aşağıdakılardan biri yanlışdır. Deyir, zəruri hallarda dövlət dili ilə yanaşı digər dillərdən də istifadə oluna bilər. Bəli, oluna bilər. Reklamlarda dövlət dili ilə yanaşı digər dillərdən istifadə oluna bilməz. Niyə istifadə oluna bilmir ki? Reklamlarda əlbəttə ki, istifadə olunmalıdır. Mən B ilə D variantını da
Sıxıram. İxrac edilən malların üzərində etiketlər yalnız dövlət dilində olur. Xeyr, yalnız dövlət dilində olmur. İxrac edilən mallar üzərindəki etiketlər və digər yazılar xarici dillə yanaşı dövlət dilində də olmalıdır. Üçü də mən buradan çıxsam, artıq 4 cavabım olur. İdxal edilən mallar üzərində etiketlər və adlar başqa dillərlə yanaşı dövlət dilində də ola bilər. Əlbəttə ki, idxal edilən mallar üzərində bu Azərbaycan dilinə tərcümə ilə müşayiət olunmalıdır. Ona görə A variantı doğru cavabım olur. Sual 15-ə baxaq. Dövlət qulluğu haqqında qanuna görə inzibati vəzifələrin 3-cü təsnifatına hansı ixtisas dərəcəsi yoxdur? Uşaqlar, mən dövlət qulluğunun inzibati vəzifələrinin təsnifatı danışanda deyirdim ki, 3-dən başlayın. 3 necə idi? Baş müşavir, müşavir, kiçik müşavir. Hətta lap bunu bilməsəz belə, burada birinci alidən başlayırdı da, düzdür. Ali 1, 2, sonra 3 idi. Alidə nə idi? Həqiqi dövlət müşaviri, birinci dərəcə dövlət müşaviri, ikinci dərəcə dövlət müşaviri. Sonra bu ikisini salırdıq aşağı. Birinci, ikinci və üçüncü dərəcə dövlət müşaviri. Sonra bu ikisini salırdıq aşağı. İkinci dərəcə dövlət müşaviri, üçüncü dərəcə dövlət müşaviri. Bir də dövlət qulluğunun baş müşaviri gəldi. Daha sonra isə biz düşürdük aşağı. Bax, ona görə burada dövlət qulluğunun birinci müşaviri olmamalıdır. Mənim dərslərimə baxan uşaqlar bunu bilir ki, bunu artıq bir saniyə keçmədən yaza bilərdi. Sual 16 isə baş prokurora aiddir. Deyir, baş prokurora aid doğru müddəanı qeyd edin. Prezidentin razılığı ilə vəzifəyə təyin edilir. Xeyr, ümumiyyətlə prezidentin yox, Milli Məclisin razılığı ilə idi. Naxçıvanın prokurorunu vəzifəyə təyin edir. Xeyr, bax, onu prezident təyin eləyirdi. Milli Məclisin deputatlarını, baş nazir və vitse-prezidentin vəzifədən kənarlaşdırılması üçün prezidentə deyir ki, təqdimat verir. Uşaqlar, onu qeyd edim ki, Milli Məclisin deputatını vəzifədən kənarlaşdırmaq üçün prezidentə təqdimat vermirdi də. Baş prokuror təqdimatı Milli Məclisə verməlidir. Niyə prezidentə versin ki? Ona görə bu variantı yanlış götürürük. D variantında deyir ki, Milli Məclisin razılığı ilə prezident tərəfindən vəzifəyə təyin edirlər. Bəli, bax, bu doğrudur. Həmçinin prezident tərəfindən vəzifədən də azad edilirlər. Lakin baş nazir isə sadəcə vəzifəyə təyin olunurdu. Vəzifədən azad ediləndə Milli Məclisin razılığı alınmır. Bununla da 16 sualın izahına baxmış olduq. Qeyd edim ki, digər suallarda tapdıqca onu da videosunu çəkəcəm. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.